Belarus'ta aylardır devam eden etirazlar bu gün de devam edip. Qeyd edək ki, Belarus xalqı Aleksandr Lukashenko'nun prezident seçkisini saxtalaşdırdığına görə onun istifa verməsini tələb edir. Hakimiyyət dəfələrlə zor gücünə aksiyaları dağıtsa da, aksiyalar səngimək bilmir. Идет для тех, кто смотрит БТ, по которому будут объявлять, что не пропускают скорые, как и в принципе вся остальная часть, которая показывается по БТ.